deyirəm ki... Mən dondum Bu hamle kimi məsuliyyətsiz adam görməmişəm Sən saat 5-ə xaşa çağırıb. Üçün saat 8-dir, gəlib çıxmıraq. Keyfdən danışırsan, sənin canınsın, sən keyfdən danışırsan, Quğu. Sənin canınsın, öz canımsın. Bax, bu belə şeylərdə, belə işlərdə, yəni dəqiqlikdə də özümdən başqası yalandır. Hamlet ki deyəndə səhər saat 5-də xaş. Dünən səhər saat 5-dən gəlib burada diyananam, sən öləsən. Sən ol qotası, mən də sənə kimi yəm. Donmuşam, Bir yerə tez getməsəm, hazır ürəyim partlayar, mən vərdiş eləmişəm da. Mən elə dünyaya 6 aylığımda gəlmişəm. Sənə tanı, birinci sinifədə 5 yaşımda getmişəm. Belə mən tez işlər görənəm da, belə tələskənəm. Yaxşı da, sən də qutar görək də. 5 yaşında nə olsun məktəbə gedimsən, güldürmə yenən məni. 5 yaşında gedimsən, hər sinifdə qala-qala 31 yaşında məktəb qutarmısan. Yaxşı görəsən. Nə yaxşı görək də, düz deyirəm də. Qırıldıq, batdıq, soğuqda. Sətəlcəm olmuşuq biz burada. Üzrə səbələ, bağışda da sən zəndə. Nə edim, mən nə var, mən başıma haram daşınsam. Nə olub, nə olub gəndə? Bilmirsən, dünənləri mənim yaxşı alkaş dostlarım var. Səviyyəli, alkaş dostlarımdır. Ama ben yıkıldılar ki hamile, ne var sen? Bir yani titan titan. Dedim ona he. Gittim görüm yer üzmen var. Kara tavada bir yani keyifli, keyifli beçer. Bir yani litir eleba böyle kalodniden geçti. Canım sen, litir yanımda böyle. Hani bu bir şey gayet bekle bir yani pive. Bu ne demek ola? Dedim ola neyle? Ola bak dedi şaşıska. Ala 10 tane dedi ne kırveçka va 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 böyle böyle. Pomidor, hıyar, pendir. Uy lala onu da vurdum. Bu bir şey gayet kaynatan bir yani şey çekilme zat getirip. Çakır. Ola çakır da vurur. Ağzı bağlı. Ne kadar yüreğim gelip sönmüş hem. Bir yana ayıldım çakır yetti yeşleyip. Durup kaçmışam sənin zarısına. Ala Quban da içində bu mərkəzdə nə qədər svetofor var. Burada diyan, orada diyan gecikdim. Bura bax Hamlet, maşınlansa. Heç olmasa, məzələnsə, mənim maşınım var. Bəs görsən svetofor sarı, qırmızı. Mən yiyib içən oğlan olsam da, mən yol hərəkəti qaydalarına riayət edirəm. Qulaq as, Hamlet, qulaq as. Bugün sən özün bilirsən, sənin ağır məclisin var. Ona görə biraz qabaqcadan sən çalış içməyinə. İçdin? Yox, içməyədən deyəndə səhər indi başlayıb. Xoşla 50-50 gedər də. Yox, sənin yerin mən çələmdə, sən dərinə gedmirə, məclisin var axı. Yox, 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 vuracam ağra kimi. Sən cavab, ha? Deyir ki, dəyərli qaşlara, ağıllı başlara, bütün alkaşlara, salamlar olsun. Salamlar olsun. Salamlar olsun. Getdi, ha, Biri litrli, biri 750-li, biri də yarım. Yarım da yox, o çubuş. Boyuna bax. Nədir? Utanmısan Hamlet, hə? Papa sənə nə olur? Buna bax hələ, qoca qağayı. Bəsdirində. Hamlet, bu qulağı anadan olanda həkim dediyi səhər tezdən gəlin xəstəxanada olmalısınız. Düdün mən gələn mərəm, mən yuxudan duran birəm səhər, yatıram. Nə yaxşı xaşa gəldin saat 8-dən, hə? Nə yaxşı? 5-dən bizi gözlədirir, nə 8? Yaxşı da, heç oğlansa yaxşı da, ayıb dur sənsi. Amma nə tələ adamdır, hə? Uli, sən can yaxşı da, səhər indəsilə, dü-dü-dü-dü-dü-dü-dü, eləmə də. Dırnaqlar hazırdır. Dırnaqlar hazırdır, Hamlet. Cizvə bərəkət, verdiyim pundan getdim dırnaqlarımı düzəltdirdim. Yaxşıdır, narahat olma. O dırnağı demirəm, ay qız, o dırnaqla həm neymə lazımdır. Dırnaqlar mal dırnağı, mal ayağı, mal ayağı hazırdır. Ay mal, mal dırnaqları ilə maraqlanmaqdansa, mənim dırnaqlarımla maraqlanardım da. Hamlet, mən onun bu ər-arma söhbətini evdə eləyərsən. Ay öldüm, ey adırla, saat 5-dən 8-ə qədər. Düz deyim, düz deyim. Bax, şimdi saxla, saxlayın. Bax, dünən vaksin pasportuna görə gəldilər mənim kafemi cərimələdilər. Pasportlarınızı görün. Vaksin pasportunuz olmasa mən sizi içəri buraxdım. Yaxşı da. Baxın. Bir dəqiqə yan da, baxın, baxın, gözə də. İçə qız sənə baxın, baxın. Baxmayacağım usta. Ay qız, səhər səhər saat 8, 9, 10, təbibin işçiləri bu vaxt burada nə gəzir? Başa düşmədim. Təbibin işçiləri gəlib xaşıya bilməz. Hə? Gəldən oturdular, necə lazımdır, xaşıyırlar. Çayıbı o da verdilər, düzdür, axıda da qəşən cərimədilər, getdilər. Pasportlar, pasportlar, davay. Ulduzlar, ulduzlar. Baxın. Geçə bilərəm. Geç, yoldaşlığımız olsun, qardaşlığımız. Geç, geç, geç. Papa səndə də var, baxın. Bir xaş adı ilə çıxın. Geç. Pasportu görüm, Hamlet. İçəri buraxmayacağım səni.
Pasportu? Bırakmayacağım. Olar mən sana bir tane söyleyeyim. Mənim aləmimdə, mənim aləmim, mənim aləmim, yiyib içən oğlanın pasport kağızı onun həyat yoldaşı. Doğru. Sən zanırsın, arvad ki ərinə yaxşı baxdı ya, yaxşı yedizdirdi, yaxşı içizdirdi, yaxşı geyindirdi, o kişi heç vaxt xəstələnməz. Özdə iki doza olsa laf əli olar. İki doza, ay yazıq. Bir doza ilə bir yastıqda belə axıracan qaldın ki mənlə. Bir yastıqa baş qoyduq ki, ikinci dozadan danışır. Bıraxmayacağım səhəri. Davay, pasportu ver, pasportu ver. Yaxşı da, əvəzsiz də. Davay. Bizdə kilədir, bizdə elə tapsın kilədir. Ərəblərdə dörd dənədir, vaksin. Yerə soğuk. Sen necə sən pis adamsan, necə pis adamsan, hamilət, necə mən səni tanımamışam. Bıraxmayacağım çəri, papa gidi çərdə oturacaq, sən çöldə. Bıraxmayacaqsan çəri. Bıraxmayacaqsan. Mən pis adamam. Qayda var, qanun var. Mən pis adam deyirəm, pis adama onsuz da heç nə olmur da. Heç nə olmur. Birdən geyəcəksən. Birdən geyəcəksən. Ay zəll olmuş, birdən geyəcəksən. Mən paxmel paxmel, durub səhər səhəri xaş adı ilə sənin kafevə gəlmişəmsə, mən hamilət heç vaxt çöldə oturmaram. Heç vaxt. Sağ Ay canay, bir dənə ustola bak, bir dənə yiyib içməyə bak, bir dənə vəziyyətə bak. Dostlar, sizin sağlığınıza. Hamilət özü bilirsiniz ki, həmişə çotki oğlan olur. Mənim işliyim də həmişə çotkaya, özə təzə çıxıb. Bir dənə də sağlığı deyim. Bir dənə, bir dənə xaçdan gedim, bir dənə, bir dənə. Oy lələ, oy lələ. Deyir ki, dostlar, mən xaşa yubanmazdım. Həsrətə dayanmazdım. Sizdən heç vaxt ayrılmazdım. Bizi vaksin ayırdı. Sözlərə bax. Şirin, adam yaşamaq istəyir. O ilə də. Əqqabı dör ki, əqusqa. Burada. Qulaq görür sonra nə deyir. Deyir ki, balığım çoxdur göldə. Ay Hamlet, yıxıl öldə. Süz içərdə, mən çöldə. Bizi vaksin ayırdı. Xaşı yeməz zəryayda. Süz nə hayda? Mən nə hayda, siz o tayda, mən bu tayda, bizi vaksin ayırdı. Öpürəm dostlar, sağ olun, sağ olun, sağ olun, sağ olun. Bir dəm, buna, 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 buna. Oy lələ, huuu, naraba, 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 hey, naraba, naraba. Ay Hamlet. Başın. Ay Hamlet. Haydi. Ay, səndən yoxdur. Həməndən yoxdur, səndən. Ay, sən... Sən bilirsən nəsə? O, qızıl xırdalıyırı. Hamlet, sənin canınsın. Mən çox fəxr eləyirəm ki, sənin kimi bir yiyib içən oğlanın, belə yiyib içən kişinin qaynatası olmuşam. Öpəm, öpəm. Fəxr eləyirəm səni. Öpəm, ağzım fədəmdən. Çox sağ ol. Hamlet, fəxr eləməli oğlan. Bəli, elə ona görə də mən razı ola bilmərəm ki, sən çöldə qalasan. Narahat olma, gəl içəri. Mən razı ola bilmərəm ki, bu vaksin bizi ayırsın. Başa düşdün, ona görə də sən qorxma, gəl içəri. Əgər səni cərmə eləsələr, cərmə mən ödəyəcəm arxan. Həyəxsən. Ha, küsü kimi söz verir. Həyəxsən, mən səni tanımıram. Sən mənim yerimə cərmə ödəyənsən, bir də o xeyardan verir, əyəb istəsən. Duyan görməyə, sən də danışsan ha, Hamlet. Mən deyirəmsə ödəyəcəm, demək ödəyəcəm o cərməni, narahat olma. Nə qədər ki, Ulinin başı qarışıqdır, görsən nəsə işlə məşğuldur orada. Sən tez gəl içəri. Doğrudan deyirsən? Tez elə, hə. Sən öl. Sən öl, tez elə oynama da. Ana, hara geçsən? Orada yox, elə burada pəncərədən gir içəri. Hədə burada yiyərsən. Pəncərədən gir, hərsən. Tez elə. Gəlin burada içəyim. Mən keçmiş qaynatamın sağlığı. Sağ ol. Öpürəm, öpürəm. Hamlet, mən daha içə bilmirəm. 60 yaşıma keçmişəm. İçərəm, ürəyəm də xəstə, ölərəm. Hələ, darıxma. Sən bunu iç. Mən səni 80 yaşa kimi dartacam. Bir dənə kamaz yoluna çıxma. Sən söz vurun, söz vurun. Buna nə oldu? Sakin, sakin. Bəli, qardaş, kafedə 2 dənə klient var, ikisinin də vaksin pasportu var. Bəli. Bəs o stolun altında gizlənən mətbəx pişiyi kimdir? Onun da pasportu var. Aaa, Hamlet. Qardaş, zəhmət olmasa stolun altından çıxardınız. Bir də Covid pasportınızı təqdim edərsiniz, xarş edirəm. Ay, bay, bay. Hamlet, sən haradan girdin bura? Axşamınız xeyr olsun, qardaş. Axşamınız xeyr. Stolun altında pasport istəyirlər ki, açmışam özüm üçün də. İncələm. Qardaş, siz narahat olmayın. Siz çıxın çöldə gözləyin, mən bundan cərmən alıb gəlirəm. Cərmə yazılacaq. Bilirəm, qardaş, narahat olmayın. Alıb gəlirəm.
səni yerə sürdüm hamı, heç yerə sürdüm. Yaxşı da. Utanmırsan? Dünən gəldi buranın cərmələrdən, yenə gəldi cərmə yazdılar. Papa, bu hardan girdi içəri? Hardan girəcək, bu deyə pəncərədən. Vay vay, pəncərə açıqdı, açıqdı. Sənin abrumana gəlib. Deyən Hamlet, bu cəriməni sənin cibindən yox ha. Sənin canından çıxaracağam mən. Canından. Yaxşı da, mən öz başına girmədim ki. Aton dedi ki, qotaz. Gir içəri cərməni mən verəcəm. Versin də. Hə, bura bax Hamlet, mən sözümdən qaçmıram. Demişəm, bax sənin cərmən 100 manat, 200 manat nədir? O cərməni ödəyəcəm. Qaçaqaç deyin oğlum, ay çox, il çox. Mən deməmişəm ki, indi ödəyəcəm. Səni Hamlet. Bildim mi? Bu obyekti kim ödəyəcək? O obyekt mən ödəyəcəm. Sən zarıcım məni. Oy, əvvə də gələdə. Əvvə də gələdə. Hey, heç nə, dərtləşirik. Ayıb, git. Qardaş. Sən hamı əsəbi. Bəs siz də Hamletdə. Hara gedirəm məni biabır edirsən, hə? Özü mən bura səninlə gəldim, elə bilməyəm, mən səninlə barışmışam, ha? Yaxşı da, hə? Bax, mən sənə deyirəm, Hamlet. Həkimə gir, həkim sənə müalicə yazsın. Sən o arağı tərgütsün, mən sənə söz verəm, Hamlet. Səninlə ondan sonra barışaram. Mən də anayam da, mən də qadınam da. Mən də istəyirəm yaxşı olsun hər şey, xoşbəxt olaq. Mən istəmirəm bizim ailə dağılsın. Mənə xoş olaq, qıraqdan baxan mənə desin ki, buna bax, 9 il 6 ayın gəlin olur. Mənə xoş olaq, bəs sizdə hamıda. Yaxşı, yaxşı da qurma oğlum da. Evdə bax, həkimə gedir, yaxşı da. Düz deyirəm də hamıda. Həkimdəyəmi? İnfarkt vurdu, şu, əlvida Hamlet. Mənə birdən vuracaq. Yaxşı, qoy yaşayaq, qoy ömrümüzü, günümüzü, farazan, sürək. Söz ver mənə. And iç. And iç ki, tərgiz. Sənin canımsın, Uli. Üç balamızın əziz canına and içirəm ki, mən araqla qutarmışam. Küp sənin başı, üç balon. Nə qədərdir? Ay yazıq, evə o qədər içib gəlmirsən ki, uşağımızı üç dənə görmürsən. Üç dənə uşağın var sənin, kürüz sənin başıma. Cəmaatın əri pulunun sayını bilmir, bu uşağın sayını bilmir. Səni yerə soxun. Yaxşı da, ya. Üç dənə. Qutar da, elə ömür boyu məni qonuma, qonşuya piyaniskə kimi təqdim eləm səni. Sən içən adamlar görməm səni, içir. Gəlir evdə o qədər piyan olur ki, arvadına elə bilir ki, hansısa da afsiyyatdır. Götürür salfetkədə nömrə ötürür. Mən nə qalmışam ki? Ağıllı başlı gelmişəm, ağıllı başlı sürünə-sürünə gəlmişəm. Afsiyyat nömrə, hə? Özündən danış sənə, onu sən eləmişsən, hə? Özü mənim pamadamla eləmişsən onu. Bəs istəyirsən, danışıb burada mənə biabır eləmə. O gün gördün falçı nə dedi? Nə dedi hamı? Nə? Eşitdünə nələr dedi də? Falçı nə dedi ki? Falçı heç danışa bilirdi. Falçı gələcəyi görə bilirdi. Falçı ayağının altını görənmədi. Gedəndə düşdü Luka. Görməz də. Çizdirdin də onu da. Hansını deyim? O da fənə inədin. Birini deyim, ikisini deyim. Toyda götürdün o jandarmın spirtini içdinə. Yazıq bir saatdə alıb çıxardanmədi. Üflüyə-üflüyə qalmışdı toyda. Bir abır edin onu da. Bəsdir də, bəsdir hamı. Nə var? Bəsdir. Üçüncüsünü də deyim, hə? Deyim. Getdin zorpaka, o boyda ayını çizdirdin, heyvan ayını. Nahala düşmüşdü ayı. Ayı indiyənə kimi dispanserdə müalicə olunur. Bir saat içməyən kimi nəriltisi bütün aləmə işlidir. Hə, bəsdir də. Yaxşı da, Uli də. Nə olur, hə? Heçə qızsan, məndə olan iradə kimdə var? Hə, mənə gətirmişsən həkimə. Bunu gətirərdim mənə yayda da. Yayda onsuz da pivədən başqa heç nə gedmir. Göstərərdim sənin iradəmi də. Səni yerə soxum. Hədə, gürdük indi həkimin yanına, hə? Tutalım mənə bir tabletka dərman yazdı. Gündə birini at. Bu eləyir 20 gün. Laf mən bunu, səbrim çatmadı, 2-2 attım. Bu eləyir 10 gün. Laf belə əsəbləşdim, günə 5-5 attım. Bu eləyir nə qədər? 4 gün. Laf bezdim, 20-sini də bir gün attım. Bir gün mən araqsız qalmalıyam. Bu dözmək deyil, bu iradə deyil. Ay yazıq, iradədən da. Sən iradın var. Nə şey olsun? Ay yazıq, sən iradın olsa, bu siqareti tərgizmək üçün araqa başlamazdın, Bir gündə gəldim, mən nə dedim yadında? Ulduz, mən arağı tərgizirəm, gedirəm Moskvaya malicə olunmağa. Ay yazıq, getdin nə edin orada? Oturdun o maşinistin yanında, o polis sürən yanında. Onu da çizdirdiniz, yola azuz 700 İrana. İranda sizi tutdular, nə edirlər? 40 dənə şallaq vurdular. Yazıq, Bakıya gəlib səndə gündə idi. Bütün bədənin zolaq-zolaq idi, piyada keçidinə oxşuyurdun. Mən bilmirəm, Hamlet. Mənim canım, uşağın canım, nə olur olsun, arağı təqizməlisən. Bunun axırı yoxdur, Hamlet. Bu ailənin axırı yoxdur. Yaxşı da, yoxdur. Yoxdur, interes verəm səni. Nə gedər, nə gedər, nə gedər, nə gedər. Ay qız. Azar. Ay qız, mən yiyib içən adamam. Bir dənə çölə çıx, qubadayam, qubada. Çöldə də bir dənə çiskin yağış var. Bu havada mən vurmayım, neyniyim? Vurmayım. Nətər vurmayım? Sən canın üçün uyuy. Bir dənə qulaq sən, xayk elə. Bu yəqə olasan, gəçir işdə. Sönqadan çıxadasan, bax. Qəşək, bax, bir dənə bax, elə xəlcə. Yerə soxun, baxırlar. Sənəsən, bax, meşədə qulaq sən. Kamerədən baxırlar. Bir dənə qəşək 7-8 kiloluq quzunu kəsəsən. Ondan qəşək
quba boğulaması pişirəsən. Qaynar-qaynar qoyasan xalçanın ortasına. Deyəm, sən ölənlərin görü deyəm. Qəşəng xınalıq pendiri. Qaynar təndir çörəyi. Göy göyərti. Qırmızı turp bu boyda bu boyda. Badımcan turşusu. Batırasan o cəyə. Boğulamaya. Ayıbdır. Qardaşım gəl əllərini bırax. Ayıbdır. Yiyəsən, içəsən. Çayın qırağında uzanasan. Nə gedər, nə gedər. Elə bilirsən ki, Hamlet içib minib Nivaya, Qırız kəndinə gedir. Dedi! Bu nədir ay kişi, bu nədir? Bu iyi bitməyin, iyi götürüb bütün klinikanı. Olmazsa yığışdır bunu, gəl otağıma. Hə, gəl, gəl. Həkim, həkim qəbuluna gəl. Bəli, üzr, üzr. Mən sizin uzi şəkillərinə baxdım. Bəli. İçki sənin cigərlərini tamam dağıdıb. Həcə? Dağıdıb cigərlərimi deyirəm. İçki. Bəli. Çox içirsən də yəqin. Nə problemin var? Nə olub? Bax, çox içirsən, qalırsan pis günə. Nə vurha vurdu? Nə olub ki? Açığı, doktor, bizdə vurha vurdu. Məni yoran dırhadırdı. Bizə nə dedim? Çətindir, qardaş. Mən, bax, bu dəqiqə mən məcbur tutub gətirib həkimə də. Mən özüm yiyib içən oğlanam. Mən içməyəndə özümü qambuzik kimi hiss eləyirəm. Başdır, necə? Qambuzik. Belə olur, belə? Lıq, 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 lıq. Yəni siz bunu içməmişsiniz? İçməmişəm qambuzik kimi. Amma mən içəndə oluram top kimi. Mən tutub, gətirib, hüdüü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 ü Və deyir ki, xəstəsəndə, mən dərdimi açıq demək istəyirəm. İntihasım mən bu yəqə, elə bir ki, batereykam işləmiş. Nə batereya? Qoy, başlayalım da. Bu maşın olur, uşaqlar üçün belə zzzz dedir ha. O nə xoddurlar, batereykanın. Mən bir yəqə, bir yana balaca 50 olsa, elə bir ki, batereyka kimi xoddanım, dərdimi danışaram. Gətirməmişəm. Olmaz burada bir yanlarda, spirtdən zətlərə demirəm. Olar. Niyə olmur ki? Sən zavun, həyat ilə. Uyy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 
öyrəşmişəm də əlimdə tutum. Ola? Buyur. Gəl baxım, Xacər, bir dən. Ay can, ay can. Vodka çotkaya, hə? Olar, deyim də, dərdimi deyim. Buyur. Doktor. Bəli. Deyir, litrlə arzuya çata bilmirsən. Arağı pivəyə qata bilmirsən. Gördün ki, 50-50 ata bilmirsən. 25-25 atasan gərək. Deyir, araq içmək gərək olsun mayada. Ha, içəndə gedirsən varsa, ayada. Araq attı olur, sənsə piyada. Azığa içəsən, çatasan gərək. Öpürəm, ağzın podiumundan. Sən neyin edin, içdin onu? Sən can olsun, elə bil ki, balıq atmışlar quruya. Çırpındım, çırpındım, özüm attım el suya. Bax işte, əlim öyrəşim. Kim? Əlim öyrəşim, nə? İçmə içkini. Valla, bax, həm canıba ziyandı, həm cibibə ziyandı. Nəyə lazımdır? Doktor, sən də mənim qardaşım, mən açıq danışaqda, hə? Danışaq, danışaq. Siz nə deyə lazımdır, deyim. Hə, hə, deyir, dostluğu pozar. Onun əvvəlini deyə bilərsən, səyidi. Örtülü bazar. Aysa, özüm neçə il bazarda işləmişəm. Qulaq as. Deyirsən ki, araq cibibə ziyandı, hə? Bəli. Gəl, qardaş yana danışaq. Buyurun. Bax, mən içməsəm, mənim ciyərim dağılmasa, sən kimə lazımsan? Belə pıçılmasın, ha? Belə belə qardaş yana deyirəm. Mən içməsəm, sənin yanına kim gələr? Hə? Oturarsan axşama kimi, salam belə ki. Hə, mən, hə? Düz deyirsən, qardaş. Düz deyirsən. Bu dəqiqə adamın öz doğma qardaşı, adamın dərdinə yanmış. Dərdimi təzələdin, e? Bəli. Heeeş! Mən onlar bir söz deyim, qardaş kimi, indi dərdin də təzələndi. Buyur. İndi orada saxlamısan da onu da, onu bəlkə qoyasan ortaya. Xırda xırda dərdləşək də söhbət eləyək, nə olar? Yox, bilirsən, bu dəqiqə iş vaxtıdır, iş vaxtı içmək olmaz. Hə, düz deyirsən. İş vaxtı içmək olmaz. Düz deyirsən, məndə də iş vaxtı içmək olmaz, necə mən işləmirəm. Hələ, saat gör neçədir. Hələ vaxta var. Sən altıda çıxırsan, saat 4-də qalıb, 20-yə. 2 saat var da, darıxma, darıxma, hələ belə deyirəm, darıxma. Tələsmə. Qardaşım 6-da çıxmır işdən. Hə? Qardaşım çıxdı işdən 6-da. Deyən, deyən. Baba, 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 deyən, deyən, deyən. Deyən, tələsmə də, tələsmə. Baba. Din-din. Deyən. Saat neçədir? Ne deməli oldu saat 6-yı? 6, siz ələ. Siz ələ. Saat 6. Xoşaxan müəllim, bu incirəm şəxsən sənə sağlıqla.
Öpürəm. Sən yaxşı həkimsən. Öpürəm. Çox sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Vur baxım, vur baxım. Ay canım. Ana gül. Çül sənin belə deyim kişi başı var. Sən bura müalicəyə gəlmisən, yoxsa içməyə gəlmisən, hə? Müalicəyə gəldim. Ay bədbəxt. Bayaqdan mən səni orada Saatı kimi çizdirir? Ne bu, bu? Saat 4'da kalmalıydı. Ha buyurun. Hamlet dur. Hamlet ne? Yok yok, hiç edemeyeceğim sana. Hamlet dur. Hayır şeyler, buyurun. Yavaş yavaş yavaş. Zamanı yalan ver. Yavaş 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 yavaş. Hadi. Dur. Hadi. Dur, geç geç. Deyirəm, ay mama, görürsən nə yaxşıdır içməyəndə səhər tezdən durub oxuru? Tezdən durub neyin ki? Deyirəm, səhər tezdən durub, İçəndə bu səhər dura bilirdi. O qədər çirdi ki, yatırdı gün ortaya kimi. Bir dəfə heç yadımdan çıxmaz. Günlərin bir günü gəldi işdi. Götürdü zəng elədi bu Teymur Əmraha. Yığıb ona belli, gecə saat 3-dür. Cindir danışan, cindir. O da diyor, ay oğul, cin kimdir, siz nə danışırsınız? O da sənətkar adam. Tədbirdən gəlib oturub evdə, dincəlir. Külüm onun başına. Bir dəfə də neyin edir? Bu xəmir yoğururam, yemək pişirirəm. Bir də görürəm əlində, zubatçı ilə gəlib. Başladı xəmiri belə deşməyə. Deşə belirli. Bundan sonra bu kiripi bu evde yaşayacak. Görürsən? Tek içmesin. Sen de belə olur da. Sen tek içmesin kızım. Kurban sana içmesin. Yaxşı ki içmir. Bax, utanırdım sənə deməyə. Neyi? Demirdim. İndi bax, sənin ürəyin açıldı. Mən de deyim. Bax, gəlirdi, içib gəlirdi bizə. Deyanırdı qotazın başının üstündə. Suyu bir stəkandan o bir stəkana boşaldırdı. Şırhaşır salırdı. Qotaz da yazıq, gecənin narahat yatırdı. Yazıq, yazıq. Deyirəm, ama amamın içməyinin bir şey yaxşı idi ki, bu içdiyi butulkaları gedib zavat verirdi. Axırda da o pulu götürməyə inirdim. Işıq pulunu ödəyirdim. İndi işıq pulunu necə ödəyəcəm mən bilmirəm. Ay kızım, indi butulka zavat eləməz, gedib işləyər, pul qazanır da. Ay mama, yaxşı. İndi kim bir gedib o video kaset parakatı götürən? İndi elə şey var, o əvvəllər idi. Yox, keç, keç. Oli, nə bura gəlin lan? Deyirəm lan. Keç mama. Gəlin, gəlin. Keç. Necə istəyirsiniz mama? Çay, çay içirəm, qəşəng, qəşəng. Can. Rayan. Can, İçməyəndə necə gözəl. İçməyəndə necə gözəl. Super, super. Ha? Rəngim nə? Gəlib özümə. Gəlib özümə. İçmirəm də, məcbur deyil ki. Fardı. O içdiyim kuruq ki vardı ha. O onlardan əl çəkdim. Sən canın çox. İçəndə gözlərim şişirdi. Paxmel olurdum. Bədən əsir. Təzik qalxır. Boynumun dal ağrıyır. Davleni, mavleni, qaraciyər püf. Mədə vız. Aləm dəyir bir-birə. Düzdür. İndi qəşəng. Sən canın. Nə üzr istəyirəm? Quğu yığır səhər-səhər. Quğu? Quğu. İçib yəqin də. Alo. Alo. Hə, quğu. Abi yavaş, ağlama ha, ne olur? Ay Kuki. Ha bir de saç dur, aç. Ha, ağlama, ha, ne olur? Cilas bazıyla dava eləm sən. Ha, kışkırışmıyım da başa düşmürəm, ne deyirsiniz? Kuki. Ha Kuki, sən qurum oğlum, dava eləyirsiniz. Sən adboy ver, geçen qurusun. Sonra rahat yığ eşidim sənə de. Bilmirəm axı ne deyirsən. Ha, nöşün döyür səni, ne olur? Döyür, arvat döyür bunu ya. Ne? Arağın yerə dağıtmışsan. Hava o düzələməm səndə. Sən yiyib içən adamın xətirinə dəyə bilərsən, ancaq onun arağın dağdanməzsən. O heç kim götürməz. Heç mən içən vaxtı o götürməzdim. Gəlirik sizi barışdırmağa. Gedə səhər-səhərdə. Gün ortamızda orada gəlirik. Gəlirik, gəlirik. Gedə bilən bunlar barışdırmaq. Arvanın arağını dağıdır. Arvanın arağını dağıdır, gilasın. Arvan təmin basım deyim. Ay bala, barışdırmaq məsələsində mən də çox yaxşıyam. Qoy mən də sizinlə gedim. Gilas yaxşı banka qoyur. Mən də soyuqlamışam. Deyərəm gilasa, mənə banka qoyur. Yaxşı, ged onda evdən bankalarımı götür. Sən də ged əyni gir. Qulaq as, qulaq as, bir qulaq asın. Bu güldanı aparaq özümüzlə. Sən canın sən. Ərəvvətlər, barışarlar. Hə, gülü verəsən. Gülü verərəm onlara. Əgər barışmasalar, mən elə prinsipial adamım ha. Bu güldandakı sunu hamısını içəcəm. Eyb yox, qoy zəhərlənir. Dostum xoşbəxt olsun. İşte su da. Gedin, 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 gel, mama, gel. Gedin, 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 biraz da arağımdan töküm bu üstüne. Hiss eləmədilər, hiss eləmədilər. Ay can, ay can.
Ay da bulağdı, bulağ, bulağ. Bulağa başı toz olar, üstü dolu göz ol. Eğer desmalımı götür, ben götürsem toz ol. Ha geldim, ben de geldim, geldim. Ay Gilas bazı, ne olub sizə? Yolub sizə necə gəlmişik? Ürəyimiz üz-özlə. Dedi ki, dava qırğın eləmişik, ailəm deyib bir-birinə. Yazıq mama da gələcək deyə. Getdi ki, bankalara götürsün. Ayağı ilişdi pişiyə. Tirtap da düşdü gəldi yerə. Hə, bütün qolunuz adına əzib yazıq. O da gələcəkdi. Evdə pişiyə onu çıxardı, o yana bu yana. Mən onlar ömrəm başlayım da. Həpini deyirəm, həpini pişiyə. Gilas bazı. Özür istəyirəm. Gilas bazı. Qoğe, sən vur bu. Sən mənim dostum sən də. Qoğe. Bizim günlərimiz olub. Qoy. Ha, içən vaxtdan yana salma. İndi içmirəm, içmirəm. Va, biz sizi niyə birləşdirdik? Niyə calaq elədik? İkimiz də ayrılmışdıq. Dedim sizi evləndirək, bir-birinizə hayan olasınız. Bir-birinizə can deyəndə can eşidəsiniz. Siz niyə qırırsınız bir-birinizi? İkimiz də yiyibsən adamlarsınız. Birimiz araq olanda, birimiz bankadakı turşu xiyar olun. Nə olur? Turşusun deyirəm də. Turşusun deyirəm. Birimiz peyvə olanda, birimiz o qəşəy baba uzun boğaz olur, qızarmış. Uzun boğaz olur. Boğaz da, boğaz. Birimiz viski olanda, birimiz armud olur. Yola gedin də. Hamlet, ayıb da. Bu dəqiqə dava salacaqsan burada gəlir. Ondan yaxşı söz dedisən, buna xiyar turşu pomidor. Ayıb da. Hələ orada olsun, gəl. Hamlet, ağzının danışığına fikir ver, ha. Bu, səhərdən sənə fikir vermirəm, baş alıb gedirsən, Viskini armudla içərlə. Saxla. Saxlamışam, həyə saxladım. Batır, söz. Buna bax, sənə nə var? Mən belə viskini armudla içirəm, alman içirəm. Sən nə hər şey birdən mız qoyursan? Sənə iç, cəhənnəm iç. Ara, dedim, söz. Yaxşı, Hamlet. Ay, sənin başına dönüm. Bax, həmişə bu ruzda düşürdü davamızda bizim. Biz evlənəndə söz verdik ki, həmişə bir yerdə olaq. Belə sağlıqda, yasda, Tosta da, yiyib içməkdə də bir yerdə olaq. Ala, o gün məclisdə yerim məlum. Sağlıq deyirəm, necə lazımdır. Buyur elə. Bir də dönüb baxıram ki, bu külbaş yoxdur. Haradadır, gedib ayağına zəli qoymağa. Sən zəli ilə qalasan. Qoy sağlığımı deyim qutarım. Sonra get, zəli qoymursan, lap yarasa qoy da. Vampirin biri, vampir. Ay, Gilas bazı, bunu niyə bir işirdiysən? Sən mənim kimi Levi telefon tutmamışsan kərindən. Levi telefon tutmamışam, Levi araq tutmuşam, arağını... Yalan danışma, yalan danışma. Yalan danışma. Olsun. Yalan danışma. Qurağda Levi arba saxlamır ki. O da. Olsun. O Levi arba saxlamır, Levi naparnik saxlayır. Yaxşı, yaxşı. Naparnik nə? Hamlet, mənim arağımı kəsir. Gedib orada bu da onunla mınan içir. Mən pis içirəm. Sən canı, sən dirəm, mən pis içirəm. Yox, yaxşı. Sən içəndə mən içə bilmərəm. Sən mənim ki içə bilirsən. Elə mən yaxdım, nə sən içməyəm? Ölmüşsün içərə! Əçərə! Əçərə! Sən olum, hə? Əm dinlə kimi düşmüşsən ortada, nə olum? Arbada qulaq asla, hə? Ayıb duyum. Yaxşı, qulaq, xayc eylə. Xayc eylə. Sən yiyib içmək üzrə qrasma istəyirsən. Yox, qrasma. Yaxşı da, qusar da. Gələ deyim. Bəsdə? Amma ayıb duyum, yaxşı damaq nə bilir? Öbilir mən onu nə deyirəm. Uşaq vaxtından o eləcə deyirdilər. Nə deyirdilər? Buyurun, biraz səbirli olun. Mən demişdim ki, mən evə çatan kimi sizə gül verəcəm, bu gülü məndən təqdim edin. Siz yiyib içmək üzrə qrasma istəyirsiniz. Bir-birinizə başa düşün. Keçin kuxunaya, bir dərdləşin, iki bacı, bir sərrəşin. Biz də burada sərrəşək görə nə var, nə yox. Öyrən də, öyrən. Yaxşı da, yəndə hər yiyib içər hələ, mən kim qalıyasın. Bundan hər arvad olmayıb. Yaxşı da, pardon. Hamlet, sənə çatan olmaz. Olsun. Başıma gətdim, bəla elədim bunu. Yaxşı da, hər gəl, hər gəl. Elə qutar da, sən ləsən vidündən, fasondan turisti çıxı saç ki, yoxşayacaq. Bəsdə? Nə olur ki? Nə deyirəm ki? Qoca qarışqa! Sözə qulaq az! Asıram, dey görüm, nə olur? Hə? Hə? Bunun içindəki araqdır. Hə, elə bilirsən... Bunu yəsədir. Elə bilirsən, ulduz mənə araq içməyə qoyur, sən mənə də qoymur. Buyur. Ana, variantlar fikirləyək. Bir dəmə bunun dadına bax, bir dəmə bunun dadına bax. Sən öl, tez araq gəlib. Bal de, bal! Nəy gedər, nəy gedər, uff. Buqey, öpürəm, ağzımın padiyom. Mən də, mən də. Sən həyat gözəldən. Bəli, bəli. Mən çatana deyirəm ki, işdə. Əqqəmə deyir ki, əqqəmə. Düz deyirsən. Ay, içər sağ olsun, içməyədən sağ olsun. Evet, dedir, dedir, dedir. Mədə, qabaq. Oy, ələ, bir dəfə, vur, geçsin, vur, geçsin. Hə, bəs, bir dəqiqə rəfən kəşdim, bəs, bəs, hə, hələ, halal olsun, qoğay, halal olsun. Yaxşı oxumağım gəlir. Dəqiqə bax istəyir? Oxumağım gəlir.
Oxumağın gəlir. Oxu da. Oxu da. Sən mikrofon da tutarın da. Ay sən. Oxu, oxu. Mikrofon deyil. Hə, oxu, oxu. Arvad niyə soğan doğruyur kəpə? Ay sən, ay sən. Ay sən, ay sən. Arvad niyə soğan doğruyur kəpə? Sən də içəsən yəni hər dəfə. İçib yatasayan ustur üstə. Gedəndə evə arvadın dırdırıb baş ağrı verir. Səhər-səhər dururam, hamletgilə cumuram. Adama yüz-yüz-yüz, yamanca da vururam. Axırı gedirəm. Ver, dibində nə qalıb seçim ha? Sənə bal da, bal. Nədir bal? Bal nədir? Buna bal. Səni yerə soxum Hamlet. Mən bayaqdan şübhələnmişəm ki, bunun içindəki araqdır. Mən siz? Güldən gələn iyi gördün araq. Səni zəlil olsan Hamlet. Kül sənin kişi başı var. Nə qələt elədim mən səninlə barışdım? Nə qələt elədim? Sən bir dəqiqə. Qarınqa sifət. Kül sənin başı var. Yaxşı da ulu. Kül. Hamlet, mən siz? Bir dəqiqə gələk. Onu baxdın. Sən mənə nə elədim ağa? Aa, sən mənə qrasmestir deyirsən. Sən vabşi mastersən, hə? Master kras. Hə, bildim. Sən də sən. Mənə Hamlet. Vabşi mən bu arvadı boşayım. Hə, otur görüm, hə. Bunun malı da mənə lazımdır. Mən gedirəm. Hə, otur görüm, hə. Minnətin olsun. Gedirəm. Yaxşıdır, hə. Öz həyatımı qurmuş. Hə, bir dəqiqə, hə. Deməli, ayaq üstə dururam. Hə, otur. Həyatımı da qurmuş. Hə, otur, hə. Qoca ağac dələn. Sən onsuz da adi vaxtda dörd ayaq yeyirsən. Bizimki getdi əldən, hə. Sən olsan, vuralım qranfin kətəfə. Uli! Günahsən. Uli! Bax, deyirəm. Bundan sonra onun ayağını ucu da bura deymir. Kimi deyirsən, ay qızım? Ona aid şeylər burada olmasın. Abala, kimi deyirsən də? Şey də, köhnə ərimi. Hansı? Mama, hansı nədir? Neçə ərim olub mənim? Həyat yoldaşım. Hə, Hamlet? Hə də, ömür gün yoldaşım. Bir yastığa baş qoyduğum yoldaşım. Gedəndə də başımın altından yastığı götürüb apardı. İndiyə kimi boks əlcəyi qoyub başımın altına yatırsan, hə? Bax, dedim ha, ona aid burada heç olmasın. Yaxşı da, yaxşı abala, yaxşı da. Olmasın, olmasın. Neyniyək də, olmasın. Dedim ha, papa. Yaxşı da, abala, eşitdim də, eşitdim. Ə. Eşitdim, olmasın, olmasın. Nə deyir, sən niyə baxırsan? Ayrı-ayrı deyim, mama. Ayrı-ayrı deyim. Ay, sağ ol. Ona aid bu kafedə heç nə olmasın. Olmasın. Ay, bala, ayağımı isti saxlayırdı da. Dedim də, mama da. Yaxşı da, abala, yaxşı çıxartdım. Hesabləşdim mən, papa. Hə. Tut bunu. Nədir bu? Bax, bu plakatı da. Hə. Kafenin keçindən asarsan sonra vaxtın olsa. Ay sağ ol. Nədir bu? Ha belə. Hə, Ləblə Quja kafesi. Yuxarıdan asın. Hə, vermə, bu boş vaxt tapıb sonra çıxıb asarım. Ay sağ ol. Yığ vermə. Ay qız, Uli, bu sola baxırsınız yoxsa yox? Yaxınlar şunda. Sən burada nə gəzirsən, hə? Mənə bax, subay adamam, özüm bilərəm, hara istəyərəm, gedərəm. Subay adamsan, bura ailəvi kafeydi, bildin? İçib gəlib burada əlini qoltuğun altına qoyub o biədəb səs çıxardanlar yeri dönür bura, bildin? Yaxşı görmə. Yaxşı görmə, yaxşı görmə. Kimdir? Boşdan, subdan zaten gətirin də. Diyan, diyan. Ay, sən kən xalam. Alo. Bəli. Salam, salam. Buyuruş. Xanım, sizə kafedə yas mərasimi keçirdirsiniz. Yas mərasimi, bəli, bəli, olur, mərasim olur, bəli, bəli. Mərhum kimdir, üzr istəyirəm? Özüm üçün istəyirəm, xanım, özüm üçün istəyirəm. Güzəştatla gedirəm bu dəqiqə, trastaya. Tormuzlarım tutur, bilmiyim. Başa düşdüm, başa düşdüm. Gör nə deyirəm, sizi yuyub gətirənə kimi biz burada hazırlıq işləri görərik, narahat olmayın. Yox, yox, yox xanım, nə yumaq, səhər səhər çinmişəm mən. Əbi, yüngül bari yaxalanarsınız, narahat olmayın. Yüngül... Ay, papa... Qardaş oğlu, mənə qulaq asdı, sənin maşının hansındandı? Bəli, 07-dir. 07, mənə qulaq asdı, səndən artıq dərəcədə xahiş edirəm. Maşını aşırdan da sol tərəfə aşırdı. Mənim bir dənə 07-dim var, sağ tərəfi yoxdur. Sənin maşının sağ tərəfi mənə lazım olacaq, başa düşdün? Ay, papam, 07 vaxtıdır. Qardaş, üzr istəyirəm. Palatqadan şəkilinizi asmaq üçün bir foto göndərə bilərsiniz bizim WhatsApp-a? Xanım, bu dənə
mən də selfie eləyirəm, göndərəm sizin WhatsApp-ınıza, yaxşı? Hə, göndərin, göndərin, maraqlıdır. Bax, mama, papa iş düşsün mənə. Bu mərasim, bu məclis çox yaxşı mərasimdir. Bu məclisi yaxşı yola versin, yaxşı pul qazanacaq. Deməli, bax, papa, sən qəbri qazıtdurdun, sən ölünü yudun, mən isə ən çətin şeyləri öz boyuma götürdüm. Gəlib gedən qonaqlara deyəcəm ki, axır qəmimiz olsun, həmişə şaxlıqlarda görüşək. Bu çətin şeyləri mən götürürəm üzərimə. Qızım, sən özünə çox əzab-əziyyət verirsən, çox zülüm verirsən, yazıqsan. Özünə yazığın gəlsin, indi cavansan, hiss eləmirsən. 5-10 ildən sonra vallahımın altını çəkəcəksən, ağrısını çəkəcəksən. Ay, atam düz deyir, ay bala. Narahat olmayın da, mən sizə görə, siz rahat olun heç olmasa. Bir dənə məsələ var ki, o da çay məsələsi. Çayı kim dəmləyəcək? Uli! Burdan... Düdüd! Bu zəllavur sivirməyin. Nə var? Salam eşim, salam. Rəhdə çıxı gedir, şimdi görəydə. Hara gedirəm, mən hara gedirəm? Hara gedirəm? Kafeydir, restorandır, mən də paxmel adam. Gəlmişəm doğa içməyə. Doğa yoxdur. Yoxdur, pişirin də. Mənə bax, çay dəmləyə bilərsən? Aa, çayı mən dəmləyirəm də. Sən zanlısın, biz evli olanda yadıma gəlmir. Ha, mən həmişə yiyib içən adamlar axırda çay içir. Biraz düzəldir adamı da. Mən bir yana çay yəmirəm. Mən dəmlədiyim çaya hamı bilir ki, düstüqdü, çay gəlsin, çay gəlsin, kimin ağrı yer canı, çay. Ayıb, yəni yaşı, mahnı oxuyarlar. Qulaq as, sakin, mənə bax, sən mənə diqqətlə qulaq as. Hamilet, özü yaxşı apar. Bəl. Qoy çayı Hamilet dəmləsin. Bəl. Birincisi, bu bizə imkan verməyəcək işimizi görək. Ömür boyu. Yaxşı. İkincisi də, o mərhumdan mən xahiş edirəm, ilan dili çıxartdım ki, maşını elə aşırdı ki, sağ tərəfi salamat qalsın. Yaxşı. Maşını elə aşırdım ki, 21.07 yazısından başqa heç salamat qalmayıb. Hə. O mərhum çox məsuliyyətsiz adam idi. O çayını ilə Hamilet dəmləsə əl olur. Qoy dəmləsin. Amma axşam səni qovacağıq. İşdən sonra qovacağıq. Öpüm, öpüm. Ha, indi. Bu burnundan. Get çay o dəmir. Get çay o dəmir. Get sabah işə, işə, daba işləyirik. Gedirəm də çay. Ha, indi. Ya. Salam əleyküm, hər vaxtınız xeyir olsun. Yaxından uzaqdan gələn qohumlar, dostlar, mərhuma haqqınızı halal eləyin. Mən bunları tanıyıram, bunlar hamısı yiyib içən oğlanlardır. Hə, mən bilirəm bunlara nə çay vermək lazımdır. Uylələ, uylələ. Hə, buna bax, səsə bax. Ay, bu səsin özü ilə biletini sərəm mən, sən canım. Mən bilirəm bunlara. Darıxmışsın, çayınızı Hamlet dəmləyir, darıxmayın. Heç nəyə gözləyir. Yol verin. Gəldim qardaş. Bir yana var, kimin ağrı yer canı, çayın, ötürün geçsin, ötürün, vurun geçsin. Nə gedər, ay lələ, ötürün, geçsin qardaşlar, mərhuma haqqımızı halal edir. Halal. Ay, buyurun. Hamle, nədir? Papa bayaqdan bunlara o sözü dizdirən bir halal olsun. Bunlar nə əcəb hamısı xorla halal olsun deyir? Mən onların dillərini bilirəm də. Sən bunu necə elədin? Necə nə tələdin? Nəyinə edim ki? Kür sənin başıma, sən yazsa zamata araq verirsən? Araq verirsən deyəndə, bayaq gördüm dilxordular, qanları qaradır. Təklif elədim də, məcbur eləmədim ki, gördüm dilxordular, küsümlə həyatdan. Getdim bayaqlara yeməyin yanına, gördüm aç dəmliyimlər, o ilələ. Yanımda qara, çığırtma, mığırtma, dilimə bu dəqiqə çığırtma ilə. Nə gedər, uff, pis getdi qardaş, pis gedir. Ya, imkan ver yaşasınlar da, əhqamı deyir ki, əhqı sıxsın, vur geçsin də. Səni zəlil olasın. Nə deyə? Sən mənim başımın bəlasısan da, hə? Niyə? Sən qoymayacaqsan da, mən bu həyatda yaşım, hə, mamlı? Yaşa da, həyat gözəldir. Papa, zəng elə o qəbri qazanlara. Dinən qəbri iki dənə eləsin. Bir dəqiqə gəl, Uli. Bir dəqiqə gəl, oldu. Ay, biz zəlil olasın. Ay, bir dəqiqə gəl. Zəlil olasın. Ay, bir dəqiqə gəl. Ay, bir dəqiqə gəl.